fiziki şəxslər, şirkət rəhbərləri olan hüquqi şəxslər və sahibkarlıq fəaliyyəti ilə məşğul olan fiziki şəxslər həmçinin rəhbər olan dövlət qulluqçuları üçün asan imza sertifikatlarının etibarlılıq müddəti aprel ayının 1-dən mayın 31-nədək ödənişsiz olaraq avtomatik uzadılır. Qeyd olunan müddət ərzində abunə haqlarından azad olunması məqsədilə müvafiq dəyişikliklər həyata keçirilib. Asan imza biznes sertifikatlarının digər sahibləri öz sertifikatlarının müddətini onlayn qaydada ashm.gov.az portalı vasitəsilə uzada biləcəklər. Müəyyən edilmiş müddət ərzində vergi xidməti tərəfindən bu istifadəçilərə sertifikatlarının müddətinin 31 may tarixinədək uzadılması ilə bağlı ismarıçılar göndəriləcəkdir.